Yo, Gəncə, qədim şəhər, yeni nəfəs. Mikrofon əlimdə, bu mənim şəhərimə həsr olunur. Hər küçəsin, hər daşına salam olsun. Səs elə, Gəncə. Ya, tarix burada, daşda, torpaqda, Nizaminin ölməz sözü hər dodaqda. Cavad xanım mərdliyi axır qanımızda, düşmənə əyilmədiyən çətin anımızda. İlk cümhuriyyətin paytaxtı, qürur mənbəyi. Bu şəhər sadəcə şəhər deyil, tarixin zəngi. Hər addımda bir hekayə, hər tində biriz. Biz Gəncəliyik qardaş, məğrurdur səsimiz. Mara Gəncədir, Nizami yurdu, ürəyi döyünür kəpəz eşqi ilə dolu. Gəncəliyəm, Gəncəli bu bizim qürur. Adımız dastan yazıb tarixlərdə durur. Bura Gəncədir, qəlbimiz birdir, mərdliyi birliyi ruhumuza hopubdu. Gəncəliyəm, Gəncəli bu bizim qürur. Yer göyləsin, bu Gəncənin səsidir. Han bağında sərinləyir nəfəsimiz, butulkalı evdən dünyaya çatır səsimiz. İmamzadəyə üst tutar hər darda qalan, Gəncə çayıdır dərdimizi, sirrimizi alan. Şah Abbasdan yadigar qalan o möhtəşəm məscid. Hər daşında bir dua, hər daşında bir ümid. Göy göl gözəlliyi, maral göl əfsanə. Gəncə ləhcəsi başqadır, gəlməz heç bir bəhanə. Bura Gəncədir, Nizami yurdu, ürəyi döyünür kəpəz eşqi ilə dolu. Gəncəliyəm, Gəncəli bu bizim qürur. Adımız dastan yazıb tarixlərdə durur. Bura Gəncədir, qəlbimiz birdir, mərdliyi birliyi ruhumuza hopubdu. Gəncəliyəm, Gəncəli bu bizim qürur. Yer göyləsin, bu Gəncənin səsidir. Bəlkə uzaqdayıq doğma şəhərdən, amma qəlbimiz çıxmır inan bu küçələrdən. Hər daşını, hər ağacını tanıyırıq, biz Gəncəliyi bir-birimizi qoruyuruq. Bu şəhərin havası da, suyu da başqadır. Gəncəli olmaq bir şərəf, bir həyat adıdır. Gəncə. Bizim şəhərimiz. Bu səs Gəncədən gəlir, bütün Azərbaycana. Hər Gəncəliyə eşq olsun.